2020-ci ilin əziz dostlar, Mercedes GLE 350 çıxır aukşona. Gördüyünüz kimi maşının arxa hissəsində heç bir zərəsi yoxdur əziz dostlar. Sağında, solunda da yoxdur. Deməli maşın 2 motordur, 50 min yol gedib maşın, 55 min dirhəm, 15 min dollar start qiymətdən çıxır aukşona. Maşın solunda, arxasında və sağında heç bir zərəsi yoxdur. Maşına bir dənə lazımdır. Qabaq bufer 2 fara. Göstərim sizə. Gördüyünüz kimi bufer 2 fara lazımdır. Şiverlər yerində də ciddi bir zərəsi yoxdur. Əziz dostlar, bir dənə kapotun bu tinində, bir də bu hissəsində. Belə bir yüngül zərəsi var. Bunları təmirə yararlıdır əziz dostlar. Açarsız daxil olma 360 dərəcə kamera var maşında. Kör nöqtənin sensoru, Burmester səs sistemi, sileni qızdırıcı, sağ sileni idarə etmə düyməsi var burada. Elektron sileni edən olması yaddaş paketindən gördüyünüz kimi maşında əziz dostlar heç bir airbag asılmayıbdır. Qara tavan panorama lük mövcuddur. Black piano mebel işləmələrlə maşının interyeri var. 1.9-lu vininə baxa bilərsiniz. Kim istəsə əlaqə saxlasın əziz dostlar, gözəl qiymətə maşın əldə etmək olar.